Xəbər verdiyimiz kimi, Arzum ləqəbli bloger İlduzə Hacıyeva Elmar qızının cinayət işi üzrə məhkəmə prosesi başlayıb. Belə ki, bloger yol qəzasında bir nəfərin ölümü və bir nəfərin isə xəsarət almasında təqsirləndirilir. Unikal qəzada həyatını itirən 1996-cı il təvəllüdlü Amal Məlikovun və ağır xəsarət alan onun həyat yoldaşı Sənubər Muradovanın fotolarını əldə edib. Həmin fotoları oxucularımıza təqdim edirik. Qeyd eləyək ki, blogerə qarşı cinayət məcəlləsinin 263.2-ci yol hərəkəti və nəqliyyat vasitəsinin istismarı qaydalarının pozulması ölümlə nəticələndikdə və 264-cü yol nəqliyyat hadisəsi yerindən qaçma maddələri ilə ittiham irəli sürülüb. Xatırladaq ki, Arzum adı ilə tanınan tiktoker İlduzə Hacıyeva aylardır ölkədən çıxa Almaniyada olan övladlarını görə bilmir. Buna səbəb onun məhkəmə işinin olması, ölkədən çıxışına qadağan qoyulmasıdır. Məlum olub ki, Arzum ötən ilin iyununda Mərdəkan qəsəbəsində avtomobil qəzası keçirdib. Qəza zamanı bir nəfər dünyasını dəyişib, bir nəfər isə ağır xəsarət alıb. O, Alman vətəndaşı ilə ailəlidir və orada yaşayırdı.